Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalının açılış mərasimi olub, konsert maraqlı anlarla yadda qalıb. 63 illik ömrünü bəstəkar, pedaqoq, publisist, ictimai xadim kimi çox şaxəli yaradıcılıq yolu keçərək xalqının, vətəninin tərəqqisinə və inkişafına çalışan əbədi yaşar Üzeyir bəy. Ənənəvi olaraq dahi bəstəkarın adı ilə şərəflənən böyük sənətkara xalq ehtiramını və məhəbbətini təcəssüm etdirən Beynəlxalq Musiqi Festivalının açılış konserti oldu. Sentyabrın 18-dən 28-nə də keçiriləcək festival çərçivəsində Bakı, Şuşa, Gəncə, Şəmkir və Naxçıvanda eyni zamanda bütün ölkə üzrə silsilə tədbirlərin təşkili planlaşdırılır. Onun qoyduğu, getdiyi irslə, həm publisistikası ilə, həm elmi, Azərbaycan musiqisinin əsasları, elmi kitabı ilə, böyük bir kəşfi ilə biz bütün musiqiçilər ona borçluyuq. Həm də ki, onun qoyub getdiyi həm Üzeyir Hacıbəylilər musiqi dinastiyası ilə və özündən sonra qoyub getdiyi böyük pliyada dahi bəstəkarlarımıza görə Azərbaycan xalqı Üzeyir Hacıbəyliyə borçludur və Üzeyir Hacıbəyliyə ürəkdən sevirik. Nəinki musiqi üçün, mən düşünürəm ki, Azərbaycanlılar üçün bir müqəddəs bir gündür. Çünki bizim Üzeyir bəyimiz olmasaydı, biz bu günləri gözəl orkestrlərlə, gözəl repertuarla, gözəl musiqilərlə yaşamazdıq. Tədbirdə çıxış edən Mədəniyyət Nazirinin müavini Səadət Yusifova festivalın əhəmiyyətindən danışdı. Proqramda Üzeyir Hacıbəylinin Koroğlu operasından Uvertura, Firuzə operasından Firuzənin Aryası və digər əsərlər səsləndirildi. Üzeyir bəyin bütün musiqisində qəribə bir cazibə var, qəribə bir gizli sanki insanın ürəyinə ələ alan intonasiyalar var və bugün bu musiqini və bizim digər bəstəkarlarımızın musiqisini eşidib mənə elə dinləyicilər çox məmnun qalacaqlar. Tədbir çərçivəsində qonaqlar Filarmoniyanın foyesində nümayiş etdirilən Mədəniyyətimiz Naxışların İzi adlı sərgi ilə də tanış oldular. Vüsalə Məmmədzadə, Neymət Məmmədov, Mədəniyyət Xəbərləri.